Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsinin girişində əsas yolun kənarında yeni mənzilimiz satışa çıxıb. Mənzil 7 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 43 kvadrat metrdir. Gəlibiz ki, mətbəx studiya. Bu mənzilimizin açıq eyvanıdır. Gördüyünüz kimi əsas yolun kənarındadır. Masazırın kurudur. Binamızda bütün kommunikasiya xəttləri mövcuddur. Kupça yaxın müddətdə veriləcək. Abone olmayı unutmayın.